Davam edək. Yazıb x və y həqiqi ədədlərdir. Tənlər sistemində x plus y cəmini tapın. Düşünək, necə yazmaq olar? Bir əvəzləmə mi aparaq, yoxsa bunları bir tərəf-tərəfə toplayaqmı, tərəf-tərəfə çıxaqmı? Deməli, burada görürsünüz ki, modul x və modul y var. Deməli, burada başqa bir məntiq düşünməliyik. Məsələn, bunu tərəf-tərəfə toplamaq ağla gəlir. Məsələn, modul x, sonra topla modul y, sonra x-lər gedir. Plus 2y bərabərdir. Topla bunları 14. İndi, məsələn, belə etmək olar. Məsələn, elə bunu yazmaqdansa şərt qəbul eləyək gəlin. Məsələn, baxın, birinci şərt qəbul eləyək. Deyək ki, y müsbət ədəddir. Buna baxaq. Onda nə qalır? X modul y-dən nə çıxır? Özü. Plus 2y bərabərdir 8. Modul x qalır, baxın. Modul x, y müsbətdir. Minus x plus y bərabərdir 6. İndi bunu da aşağını 2'ye vurub toplasaq, y-ləri yox edirəm. Alınacaq x plus 2y bərabərdir 8. Alınacaq modul x, mənfi 2 modul x. Sonra plus 2x, sonra minus 2y bərabərdir mənfi 12. İndi bunları tərəf-tərəfə toplasaq, alınır 3x minus 2 modul x bərabərdir mənfi 4. Bunu modul tənliyi həll et. Yəni, necə həll edəcəkdin? X-ə bir dəfə müsbət ver həll et. Onda qalır x bərabərdir mənfi 4. Boş çoxluq olur. X-ə mənfi ver həll et. Onda olur 5x bərabərdir mənfi 4. X edir mənfi 18. Əla. İndi x-in yerə mənfi 18 qoy. Y-i də yuxarıdan tap. İkinci halda da y-i mənfi də götürüb belə araşdırmaq olar.